Salam, hər vaxtınız xeyir olsun əziz müştərilərim və izləyicilərim. Deməli bu o gördüyünüz işləməyən kombidir. Qaynama yaradırdı, problemini həll etdik. Hazır vəziyyətdə qəşəngcə işləyir. Yaxından göstərdim, bir dənə də yanmağına da baxın. Hal-hazırda mətbəxdə su gedir 43 dərəcə 1,5-dan 1,8-ə təzyiqdə. 35 dərəcəyə qoymuşuq. Qaz valfi özü tənzimləyir. Hazır vəziyyətdə. Sizin də ehtiyacınız olarsa qulluğunuzdayıq daimi. Hazır və keyfiyyətli, səliqəli. Bu da universal Mərifət Usta. Kombimizin də adı Nova Hot'dur. Sağ olun, Allah amanda. YouTube kanalımıza da abunə olmağı yaddan çıxarmayın. Mərifət Usta TV-yə. Sağ olun, Allah amanda.